بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، والعاقبة للمتقين، ولا عدوان إلا على الظالمين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، محترم مسلمانلار، ilk önce sizi selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra demeli bugün 1440-cı il veya 2019-cu ilin Qurban Bayramıdır ve bugünün münasibəti ilə bütün müsəlmanların Qurban Bayramını təbrik edirəm ve onların bu bayramı bərəkətli, əminəmanlıq şəraitində keçməsini uca Allahdan diləyirəm ve etdikləri ibadətlərin Allah subhanahu taala tərəfindən qəbul edilməsini, kəsdikləri qurbanların Allah subhanahu taala tərəfindən qəbul edilməsini uca Allahdan diləyirəm ve müxtəsər bu qədər. Allah bilir. Assalamu aleykum ve rahmetullahi ve berekatuhu.